Nüşabə Ələsgərli, təşəkkürümüz Nüşabə xanıma. Çox sağ olun Nüşabə xanım. Buyurun, əyləşin. Bizim o neftçilərimiz ki, burada bayram günündə əl-qol açıb oynadılar. Onları bir daha, onlar üçün xüsusi bir alqış səsləndirək. Çox sağ olun, bayramınız mübarək. Amma bayram belə olar. Əgər bayramdırsa, mütləq rəqs olmalıdır, mahnı olmalıdır, yaxşı əhval-ruhiyyə olmalıdır. Və bir daha yada salıram ki, hörmətli tamaşaçılar, bugün neftçilərin peşə bayramıdır. Biz studiyamızda onlardan ünsiyyətdə.